Bugün bizim birgə fəaliyyətimizin elə bil ki son mərhələsidir. Son nöqtəsidir. Bu uğurlar yalnız o təqdirdə mümkün idi ki biz hamımız vahid komanda kimi fəaliyyət göstərək. Bu da Azərbaycanda baş verdi. Azərbaycan Dövlət Neft Şirkəti ilə BP şirkətinin rəhbərliyi və liderliyi nəticəsində bu vahid komanda qarşıda duran bütün məsələlərə nail oldu. Azərbaycan bütün dünyaya nümayiş etdirdi ki, burada əməkdaşlıq öz bariz nəticələrini verir. Bu kontraktların icrasında çətinliklər də az deyildi. Bizim qarşımızda süni şəkildə yaradılmış maneələr, çətinliklər də az deyildi. Çətin vəziyyətdə, xüsusilə 94, 95, 96-cı illərdə kontraktlar üçün real təhlükələr də yaranmışdır. Amma Azərbaycan rəhbərliyinin və şəxsən Prezident Heydər Əliyevin qətiyyəti, beynəlxalq neft şirkətlərin inamı və dünya ictimaiyyətinin dəstəyi bizə imkan verdi ki, bütün bu çətinliklərə baxmayaraq biz istədiyimizə nail ola bilək. Və bir daha bütün dünyaya sübut edək ki, Azərbaycan öz siyasətini müstəqil şəkildə aparır. Azərbaycan xalqının milli maraqları qorunur və heç kim, heç bir qüvvə bizi bu yoldan çəkindirə bilməz. Bu kontraktın həyata keçirilməsi regional əməkdaşlıq nöqteyi nəzərindən çox əhəmiyyətlidir. Bu çox gözəl nümunədir ki, necə ki, üç ölkə beynəlxalq neft şirkətləri, 30-dan yuxarı beynəlxalq maliyyə qurumları bir məqsədə nail ola bilərlər. Türkiyə, Gürcüstan, Azərbaycan rəhbərlərin səy nəticəsində bu layihə həyata keçirilir. Əfsanə gerçəyə çevrilir. Və mən əminəm ki, qardaş Türkiyə, qardaş Gürcüstanla bizim əlaqələrimiz bundan sonra da inkişaf edəcək və Bakı-Tbilisi-Ceyhan neft kəməri bu istiqamətdə öz mühüm rolunu oynayacaqdır. Bizim ölkələrimiz bir-birinə daha da yaxın olacaq. Bizim xalqlarımız bir-birinə daha yaxın olacaq. Gələcəkdə bizim böyük planlarımız var. Böyük arzularımız var. Gələcəkdə Azərbaycanın neft-qaz yataqları səmərəli istifadə, onlardan səmərəli şəkildə istifadə olunacaq. Şahdəniz layihəsinin həyata keçirilməsi məsələsi gündəlikdə durur və mən əminəm ki, biz buna da nail olacağıq. Bizim məqsədimiz, hamımızın məqsədi ondan ibarətdir ki, bu layihələrdən bizim xalqlarımız fayda götürsün, mənfəət əldə etsin. Və mən əminəm ki, bu belə olacaq. Bu artıq baş verir. Minlərlə yeni iş yerləri açılıbdır. 10 minlərlə insanlarımız maddi mənfəət artıq əldə etmişdilər. Və bu proses davam edəcək. Azərbaycanda Prezident Heydər Əliyevin sərəncamı ilə yaradılmış Dövlət Neft Fondunun fəaliyyəti çox səmərəlidir. Bu fondda yığılan vəsaitlər şəffaf şəkildə saxlanılır və Azərbaycanın ən ağır problemi olan qaçqınların və məcburi köçkünlərin sosial vəziyyətinin yaxşılaşdırılmasına sərf edilir. Mən əminəm ki, Dövlət Neft Fondunda gələcəkdə də yığılacaq vəsaitlər də bu məqsədlərə sərf ediləcək. Azərbaycanın iqtisadi-sosial problemlərinin həlli istiqamətində bu vəsaitlər ölkəmizə kömək edəcəklər. Əziz dostlar, bugün müasir Azərbaycan tarixində çox əlamətdar bir gündür. Bugün Azərbaycanın gələcək potensialını böyük dərəcədə müəyyən edəcək Bakı-Tbilisi-Ceyhan ixrac neft kəmərinin maliyyə məsələlərinin son nöqtəsidir. Bugün də mən
bizim hamımıza uğurlar arzulayıram. Arzulayıram ki, yaxın zamanlarda Bakı-Tbilisi-Ceyhan neft kəmərinin açılış mərasiminə toplaşaq. Onun istismar verilməsini də böyük təntənə ilə qeyd eləyək. Və mən əminəm ki, biz bu məqsədlərə nail olacağıq. Azərbaycanı daha da gücləndirəcəyik və bu bizə imkan verəcək ki, regionda mövcud olan əməkdaşlıq daha da güclənsin və bizim qonşu, qardaş ölkələrimizlə qarşımızda duran bütün məqsədlərə biz çata bilək. Bir daha bu mühüm hadisə münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Sizin hamınıza can sağlığı, uğurlar arzulayıram. Sağ olun.